Salam dəyərli Əmlak City kanalının izləyiciləri. Bu günlər sizlərə Yeni Yasamalda 2 otaqlı, 80 kvadratdan ibarət, təmiri zəif, amma qiyməti ucuz mənzil satışa çıxartmışıq. Mənzilimiz 10 mərtəbəli binanın birinci mərtəbəsində yerləşir. İndi isə gəlin sizi mənzilimizlə yaxından tanış edək. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağı genişdir, işıqlıdır, yel çəkəndir, gün düşəndir, lakin təmiri zəifdir və təmirə ehtiyacı vardır. Amma dəyəri çox ucuzdur, təcili satılır, əlim yandında satılır. Bura isə mənzilimizin digər bir otağıdır. Gördüyünüz kimi bu otaq da yel çəkəndir, gün düşəndir və bu otağın da təmiri biraz zəifdir, amma qiymətinə görə əla mənzildir və kupçası da vardır. Bura isə mənzilimizin mətbəx hissəsidir. Gördüyünüz kimi mətbəx hissəsi də çox genişdir. Gün düşəndir, yel çəkəndir. Skvaznoydur əsas odur ki, və eyvan da mövcuddur. İndi isə keçək sizi sanuzel hissəsi ilə tanış edək. Qeyd edək ki, qiymət aşağıda şərh bölməsində qeyd ediləcəkdir. Bura mənzilimizin sanitar qovşağıdır. Gördüyünüz kimi sanitar qovşağımız yaxşı vəziyyətdədir və bütün avadanlıqlarla təchiz edilibdir. Bu da mənzilimizin digər sanitar qovşağıdır. Bura isə mənzilimizin eyvan hissəsidir. Gördüyünüz kimi eyvan da kifayət qədər genişdir.